Salam əziz dostlar, hər kəsi Böyük Pullar kanalında xoş gördük. Bir müddət əvvəl mən sizə BTC-yə haqqında, bu sayt haqqında yəni video çəkmişdim, yerləşdirmişdim və burada bildirmişdim ki, 1 dollardan 200 dollara qədər qazanmaq mümkündür. Bəziləri inanmamışdı, yəni ki, bu sadə proseslərə görə bu qədər pul qazanmaq olar, yoxsa olmaz. Bəli, mən artıq pul mənə ödədi həmin sayt. Gəlin öz akkauntuma daxil olum. Aha. Bəli, sayt mənə 0,10035 Bitcoin ödədi. Bu da 14 dollar dəyərindədir. Yəni mən bu çəkdiyim burada çəkdiyim videoya görə mənə 14 dollar pul ödədi. Gəlin onun təsdiqinə də baxaq. Qazanc tarixçəmizə baxaq. Gördüyünüz kimi bonus video, yəni videoya görə mənə bu qədər pul ödəyib və mən düzdür, həmin pulu əvvəl istədim, investisiya şəklində yatırım bu saytda daha çox qazanıb. Daha sonra fikirləşdim ki, bu pulu çıxardım əvvəlcə. Görək pul gəlir, gəlmir. Onun təsdiqini çəkim sizə göstərim. Daha sonra növbəti qazandığım pulları investisiya şəklində yatırıram və pul çəkdim. Gördüyünüz kimi oktyabrın 27-si mən 14 dollarımı çəkmişəm və heç bir problem olmadan pul gəlib Bitcoin hesabıma yatıb. Burada sizə bu videoda ben bounty hakkında danışmıştım. Bu bounty'de neler eləmək lazımdır ki pul kazanasınız. Çok sade bir prosedurlardı. Eğer tutaq ki, əziz dostlar, bu bounty'deki her hansı bir necə deyim, tapşırıqları yerine getirmişsiniz ve size pul ödəməyib. Burada result list var. Yani ki, nəticələr bir cədvəldə, belə deyim. Buranı tıklayın. Deyək, sayfa açılsın. Bəli. Burada yaşınla olan hissədə, yəni kim əgər tapşırıqları düzgün edibsə, adı bu yaşıl olan hissədə olacaq. Yox, əgər kimsə nə isə səhv edibsə, adı bu qırmızı hissə var, burada olacaq. Aha, belə, yəni ki, çox sadə bir prosesdir. Baxa bilərsiniz. Düz bir gündən 7 günə qədər vaxt qoyur yoxlanışa. 7 gün tamamında əgər sizə heç bir pul gəlməsə, daxil olun bu, dediyim kimi. Burada result list var. Burada daxil olub. Bu listə baxın, görün adınız hardadır. Əgər qırmızıdadırsa, deməli nəyisə düzgün eləməmişsiniz. Bəli, bunu artıq bağlayın bunu. Burada dediğim kimi, əsasən çox insanlar burada investisiya yatıraraq kazanır. Aha. Deyəcəm, investisiya planlarına artıq baxın nənə. Gördüyünüz kimi bir neçə tane investisiya planları var. Birinci gördüyünüz kimi çoxdur investisiya planları. Hansını istəsəz seçib necə deyərlər, yatırım eləyə bilərsiniz. Mən öz akkauntuma bir daha daxil olum. Əgər siz depozit yatırmaq istəsəz, make deposit vurursunuz buradan. İstədiyiniz planı seçirsiniz. Ona uyğun pul yatıraraq necə deyərlər, qazanırsınız. Məsələn, birinci hissəni seçsək, burada nə qədər? 0,5 Bitcoin. Aha, yəni görək. Tutaq ki, birincini seçək. 15 günə 2,3%-dən hər günə. Aha, tutaq ki, 0,005. Bəli, qazancımız elə bil ki, 0,1 Bitcoin, 1000-də 1 Bitcoin daha doğrusu olacaq. Gördüyünüz kimi 0,5 yatıran, 1000-də 5 yatıranda nəticədə 0,1000-də, hətta bu 6 yarım da, yəni 672 min satoshi qazanırsınız. Yəni 5000 satoshi yatırsanız 672.500 satoshi qazanırsınız 15 günün sonunda. Aha, belə. Dedim ki, əziz dostlar, bu videoda izah eləmişəm. Bounty-yə daxil olun. Nələr eləmək lazımdır? Eləyin. Pul qazanın. Mən də bu videonda yenə çəkirəm. Bu videonda yerləşdirəcəm. Əgər bu videoya görə də mənə pul ödəsə, mən o barədə də sizə gələcək videolarımda xəbərdar eləyəcəm ki, yəni, həqiqətən pul ödəyir. Bir daha göstərmək istəyərdim. Gördüyünüz kimi 35 0,1035 Bitcoin ödəyib 14 dollar qazanmışam və 14 dollar da çıxartmışam. Belə əziz dostlar, videoya baxdığınız üçün bir daha sizə təşəkkür edirəm və demək istəyirəm ki, sayt həqiqətən pul ödəyir. Kim istəsə investisiyaya yatırıb, yəni pul qoyaraq qazana bilər daha çox faiz. Kim də istəsə tapşırıqları yerinə yetirə qazana bilər. Belə, videoya baxdığınız üçün bir daha sizə təşəkkür edirəm.
Qeydiyyat linkini aşağıda yerləşdirəcəm və kanalımıza da abunə olmağı unutmayaq. Hələlik.